konuşur. Lahtalanık kan. Ama mən elə sağam, baxa bilmir nə sola nə də sağa. Ağaran gözlərim və dərindən nəfəs alaraq mənə salam verən adama səhvə kəkələdim çin dilində atalar sözləri. Son tüstüdə tələsdim ağır vəziyyətim. O qədə ölmüşəm üstümə qərənfil atır hamı və digər üzgün aldı etdiyim dürüst dualarım. Tək bu da maksimum lüstura qədər mi çatır görəsən. Belə xoşallandıqdan sonra biraz özümü toparlamalıyam. Qeyri real dünyayla əlaqəmi qopardı bebe satam gərək. Bir sürü neyron ən yaxın dayanacaq ət tərəf otarmalıyam. Hamı çəkilir geri yaxın duran yoxdur. Ağzımdan seli yaxıb yerə yaxılır. Belə baxıram ki qəbərmək üçün elə vaxtı. Amma yenə qalxdı. Yıxıldım yenə qalxdı. O qədər yıxılıb qalxdım. Keçən güclü şəxsiyyətlər belə bu qədər yıxılıb qalxmayıb. Bəsdir əday sıxılır ürəyim. Bəsdir əday sıxılır ürəyim. Dayanacaqda oturdum gödəkçəmin bütün ciblərinə toxundum və anladım ki heç bir qəpik də yoxumdur. Oxur. Köməkdir xahiş eləyirəm. Biraz öncə ayıq baxdığım dünyada mən şair idim. Orada kollegalarım mənə sitayiş eləyirdilər. Özüm çox bacarıqlıyam. Burada böyümüşəm. Bakıda dünyaya göz açmışam. Doğulduğum gün yerimi öyrənmişəm. Yerimi öyrənən kimi qaçmışam. Yaşam standartlarıma görə meşə qanunlarına davamlı immunitet sistemimdə əlavə point var. Rahiblər deyir cəhənnəmdə alov var. Mən sizə sual verirəm cəhənnəmdə joint var. Neysə, nə qədər çabalasam da yerə də feedback yox imdadıma. Bilərdim əlbət qədərimi və son insanda dayanacağı tərk elədi. Mən də bədənimi sağ ol.